Milli Qəhrəman Çingiz Mustafayev Fondu və Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə növbəti jurnalistika kurslarına start verilir. Kurslara qatılmaq istəyənlər aprelin 30-una dək şəxsiyyət vəsiqəsi, ali təhsil haqqında diplom və həqiqi hərbi xidmətdə olmaqla bağlı biletin sürətlərini Aynəs Müstəqil Yayın və Media şirkətinə təqdim etməlidirlər. Müraciət edənlərdən Azərbaycan, Rus və İngilis dillərini səlist bilmələri tələb olunur. Kursun sonunda məzunlara sertifikat veriləcək. Bizim məzunlar dünyanın bir sıra qabaqcıl media strukturlarında ən yüksək məvaciblə çalışırlar. Tələsin, dəqiq, qərəzsiz və vicdanlı xəbərə ən qısa yol Aynəsdən keçir.